Журналист, йо! Ölkədə demokratiyanın və dövlətçiliyin əsasları pozulur. Məhz bu binada bu qanunlar, o hüquqlar pozulur. Dövlətçiliyin əsaslarına bu binada və buraya əmr göndərən prezident administrasiyasında pozulur. Və biz tələb edirik ki, bu qanunsuzluğa son qoysunlar. Və uzun müddət seçki ərəfəsində xeyli bəyanatlar oldu ki, güya bu seçkilərdə nəsə dəyişiklik olacaq. Bir halda ki, hətta özləri belə əvvəllər pis olduğunu etiraf edirdilər, deyirdilər ki, indi yaxşı olacaq. Biz sübut eləsinlər ki, həqiqətən yaxşı seçki keçirməyə bacarırlar. Yəni, artıq sübut olunub ki, seçki bütün dairələrdə, bütün məntəqələrdə dəhşətli pozuntularla keçib. Saxta seçkilər istəmirik biz ölkəmizdə. Normal seçki istəyirik. Biz istəyirik ki, biz də qonşu ölkələr vətəndaşları kimi seçdiyimizi bilək, seçkiyə gəlib halal səsimizi verə bilək.